Salamlar əziz və hörmətli izləyicilər. Bu videomuzda 6 aprel 2025-ci il tarixində keçirilən əvvəlki illər məzunlar üçün tərtib olunmuş imtahan modelində riyaziyyat fənninə aid olan testlərin mövzu adlarını qeyd edəcəm və dərsin sonunda burada düşən və bu il 9-cu siniflərin buraxılış imtahanında düşə biləcək mövzu adlarını da qeyd edəcəm. Ona görə də mütləq şəkildə videonu axıra kimi izləyin. 6 aprel 2025-ci il tarixində keçirilən əvvəlki illər məzunlar üçün tərtib olunmuş imtahan testinə düşən riyaziyyat fənninə aid olan testlərin mövzu adlarını qeyd edirəm. Birinci misalımız bərabərsizliyə aiddir. İkinci misalımız kompleks ədədlər. Sonra natural ədədlər. Natural ədədlərdə bölünmə əlamətləri. Üslü tənliklər, loqaritmadan sonra öyrənilən üslü tənliklər. Daha sonra növbəti misalımız figurların sahəsi, hərəkət oxşarlıqda öyrənilən S üçbucağa aid bir misaldır. Burada median sahələri bərabər olan iki üçbucağa ayırır deyə bir qaydanı da bilmək lazımdır. Ümumi şəkildə figurların sahəsinə aid olan bir misal növüdür. Növbəti 66 nömrəli misalımız trigonometrik tənliklərə aiddir. Daha sonra dördbucaqlardan əvvəl öyrənilən çoxbucaqlara aid bir misal növüdür. Altıbucaqlıdan söhbət gedirdi. Növbəti misalımız tənasübə aiddir. Nisbət, tənasüb bunları bilmək lazımdır. Növbəti misalımız fəzadı düz xətlər nisbətlərə aid idi və əvəz olunmaz çoxluqlar mövzusu. 71 nömrəli misalımız üçbucağın özünə aiddir. Növbəti misalımız çox hədlər, müxtəsər modulyon, rasional kəsirlər. 73 nömrəli misalımız trigonometrik funksiyalar. Növbəti misalımız məsələ həllinə aiddir. Bir məchul tənliklərdə öyrənilən ümumi formada biz perimetr, üçbucaq, perimetr, kvadrat, Viet teoremi, diskriminant bunları bilmək lazımdır ki, bu misalı həll edə bilək. Ondan sonra gələn misalımız loqaritmaya aiddir. Növbəti fırlanma cisimlərindən silindir düşmüşdür. 77 nömrəli misalımız həqiqi üslü qüvvətlərə aiddir. Növbəti 78 nömrəli misalımız rasional kəsirlərə aiddir. Bundan sonra gələn 79-85 ətraflı yazılı tələb olunan misallardır. Bunlardan birincisi çox üzvlər kuba aiddir. Növbəti yaş məsələsinə aiddir. 81 nömrəli misal silsilələrdə ədədi silsiləyə aid bir misaldır. 82 nömrəli misalımız hərəkət oxşarlığa aiddir. Ümumi formada məsələ həllinə də qeyd edə bilərik. Növbəti misalımız funksiyalar və qrafiklərə aiddir. 84 nömrəli misalımız çevrə və dairəyə aiddir və sonuncu misalımız ehtimala aiddir və burada tənliklər sisteminə həlli olan bir cədvəl verilmişdir. İndi isə burada mən dərsin əvvəlində qeyd etmişdim ki, hansı mövzular 13, 20 və 27 aprel tarixlərində 9-cu siniflərin buraxılış imtahanlarına düşə bilər. Bunlar arasında birinci mövzumuz 61 bərabərsizliklər. Növbəti mövzumuz natural ədədlər, bölünmə əlamətləri. Rahatlıqla düşə bilər bu tipdə misallar. Ondan sonra gələn hərəkət oxşarlığa aid olan ümumi formada sahə, figurların sahəsində qeyd edə bilərik buna biz. Təbii ki, trigonometrik tənliklər, kompleks ədədlər 9-lara düşə bilməz. Növbəti 9-lara düşə biləcək olan mövzular çox bucaqlılar, dörd bucaqlılar, əlbəttə ki, nisbət, tənasüb, faiz mütləq imtahanlara düşəcək. Əvəz olunmaz çoxluqlar mövzusu. Çoxluqlar mütləq düşəcək. Diqqətli olun. Çoxluqlardan bu il bütün imtahanlarda çətin və orta səviyyəli misallar düşmüşdür. Ona görə də mütləq şəkildə çoxluqların çətin tipli misallarından daha çox da NA, yəni çoxluğun gücü və ya A birləşir B və s. bu qarşısına N yazılan misallar diqqət yetirin. Bu il keçirilən hər üç imtahanda bu tipdə olan çoxluqlara aid bir suallar düşmüşdür. Ona görə diqqətli olun. Növbəti misalımız 71 nömrəli üçbucaqlara aid misaldır. Bu da 9-lara düşə bilər. Çox hədli, müxtəsər modullar, rasional kəsirlər bunlar mütləq şəkildə düşəcək. Bunlarda diqqətli olun. Növbəti trigonometrik funksiyalar təbii ki, düşməyəcək. Bir məchul tənliklər məsələ həlləri düşür. Loqaritma düşmür. Növbəti həqiqi üslü qüvvətlərdən sual düşə bilər. Ona görə diqqətli olun. Rasional kəsirlər, mütləq şəkildə rasional kəsirlər. İndi burada düşən formada bir misal 9-cu siniflərin buraxılış imtahanlar əvvəlki illərdə düşmüşdür. Burada şəkilsiz verilmişdi. Amma əvvəlki illərdə düşən 9-ları sual belə idi. Fərzən bura n-i vermişdi. X topla 4 bölünsün x çıx 2 misal üçün. Və bu düzbucaqlığın sahəsi vermişdi. A tərəfini tapın deyirdi. Təbii ki, bunun həllini burada göstərəcəm mən. Bundan sonraki videomuzda göstərəcəm. Orada olan qaydadadır. Yəni biz sahəni n-ə bölürük. A tərəfi uzunluğunu tapmaq üçün. Çətin misallardır, sadə misallar deyil, diqqət tələb olunan misallardır. Ona görə də mütləq şəkildə müxtəsər modullarını çox düzgün formada bilmək lazım. Mənfi müsbətə qarışdırmayın. Növbəti çoxüzlərdən kub, polipiped həmişə düşən suallardan içərisində daxildir. Yaş məsələsi çox vaxt düşür və burada əlavə eləmək istəyirəm mən kater məsələsi. Bunsuz imtahan misalları olmur. Diqqətli olun, 9-lara düşür bu mövzular. Növbəti silsilə təbii ki, düşməyəcək.
Əvvəllər düşürdü, amma indi düşmür. O mövzuya kimi çatmırsınız. Ona görə sizlərdən sual olmayacaq. Bundan rahat olun. Növbəti misalımız funksiyalar və qrafiklər. Mütləq şəkildə funksiyalar və qrafiklərdən sual düşür. Çevrə və dairədən sual düşür. Ehtimal və burada da əlavə eləmək istəyirəm statistika. Ədəd orta, moda, median, ən böyüklər və s. Sizlər hansılar ki 13, 20, 27 aprel tarixlərində və 4 və 11 may tarixlərində imtahanlı olan şəxslər mütləq şəkildə bu mövzulara diqqət yetirin. Mən bundan əvvəl paylaşdığım videolarda da göstərmişəm orada hansı mövzulardan sual düşəcəkdir. Mövzular eyni qalır, sadəcə suallar və sualların çətinlik səviyyəsi dəyişir. Misal üçün əvvəlki ilə çoxluqlara aid çox sadə suallar olurdu. Bu il çoxluqlara aid çətin və orta səviyyəli misallar düşmüşdü. Bunun yanında biz kub, paralelepipede ait çok sadə misallar görürdük. Bu il ama çətin səviyyəli misallar düşübdü. Bu o deməkdir ki, mövzular yenə də eyni qalır. Sadəcə olaraq çətinlik səviyyəsi dəyişir. Xüsusilə bunu qeyd edin. Bu il burada nisbət tənasüb faize ait misallar az görüldü. Ona görə də 13, 20, 27 aprel tarixlərində 4 və 11 may tarixlərində düşən imtahanlarda faizdən sual gələ bilər. Faiz olmasa belə tənasüb nisbətdən mütləq şəkildə sual var. Düz mütənasib, tərs mütənasiblik. Və əlavə olaraq yaş məsələsi, katil məsələsi, burada da statistika ehtimal deyə qeyd etmişəm. Son olaraq hər birinizə imtahanlarınıza uğurlar arzulayıram. Bundan sonraki videomuzda sürətli şəkildə burada düşən testlərin izahlarını göstərəcəm. Mütləq şəkildə sizlər həmin videonu da izləyin. Videolarımızdan anında xəbərdar olmaq üçün kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi, şərhlər yazmağı unutmayın. Bütün suallarınızı şərhlərdə əlaqə nömrələrimizə yaza bilərsiniz. Beləliklə bu videonun da sonuna gəldik. Növbəti videolarda görüşmək diləyilə. Sağ olun, salamat qalın.